Deməli, Salur Qazanının oğlu Uruz bəyin dustaq olduğu boyun ikinci hissəsini davam etdirək. Deməli, Uruz atasının sözünü sındırmadı, geri döndü, yoldaşlarını da götürüb uca dağların başına çıxdı. O zamanlar oğul ata sözünü iki eləməzdi. İki eləsəydi o cür oğlu qəbul etməzdilər. Uruz süngüsünü gen yaxasından keçirib yerə sancdı və durdu. Qazan bəy gördü ki, kafir yaxınlaşdı. Atından endi, təmiz suda yuyundu, ağalını yerə qoydu, 2 rükət namaz qıldı, adı gözəl Məhəmmədi yada saldı, qara dinli kafirin gözünə qaranlıq çöktürdü. Hayqırıb at sürdü, irəli gedib qılınc vurdu. Uruz baxa-baxa cuşa gəldi. Dedi, bəri gəlin. 40 yoldaşım, görürsünüz ki, ağam Qazan baş kəsdi, qan tökdü. Məni sevən igidlərim, nə durmusunuz? Düşmən qoşununun bir ucuna hücum edək. Qaracıq atını oynatdı. Uruz kafirin sağ cinahına at sürdü. Sağlı sollu düşməni yaxşıca dağıtdı. Sanki dar yolda dolu düşdü. Ya qaz sürüsünə Şahin girdi. Kafirin bir cinahı basıldı. Azğın dinli kafir əldən düşüb ox atmağa başladı. Qaçanlardan biri Uruzun bədöyətini oxladı. At yıxıldı. Kafirlər qayıdıb Uruzun üstünə düşdülər. Uruzun 40 igidi atdan indi, qılınc siyirdilər. Uruzun üstündə çox vuruşdular. Lakin çoxluq qorxudur, dərinlik batırır. Piyadanın ümidi olmaz. Uruzu sağdan soldan hücum etdilər, 40 yoldaşını şəhid etdilər, oğlanın üstünə düşüb tutdular. Qollarını bağladılar, üzü üstə salıb sürüdülər. Ağ ətindən qan çıxınca döydülər. Ata deyə ağlatdılar, ana deyə inlətdilər. Əli bağlı, boynu bağlı, üzü üstə salıb sürüyərək apardılar. Uruz dustaq oldu. Deməli, Uruzun dustaq olmasına səbəb orada atının ox ilə yaralanması idi. Atı yaralanıb deyə bundan istifadə edərək Uruzun üzərinə hücum edirlər və Uruzu dustaq edirlər. Qazanın xəbəri yox idi. Elə sandı ki, düşmən basılıb, atın yüyənini döndərib geri qayıtdı. Gəldi, oğlanı qoyduğu yerdə tapa bilmədi. Bəylər, oğlan hara getmiş ola dedi və bəylər dedilər, oğlan quş ürəkli olur. Qaçıb anası yanına getmişdir. Qazan əsəbləşdi, geri döndü. Dedi, bəylər, Tanrı mənə bir fərsiz oğul vermişdir. Gedək onu anası yanından götürüb qılıncla parçalayaq. 6 parça edək, 6 yolun ayrıcına ataq. Bir daha kimsə çöllü yerdə yoldaş qoyub qaçmasın. Sonra qonur atını dizləri ilə vurub yola düşdü. Deməli, burada Qazan elə bilir ki, düşmən basılıb, yəni qalib gəlib, ona görə gəlib oğlunu da götürüb birlikdə getmək istəyir. Lakin görür ki, oğlu yoxdur. Elə bilir ki, bax, oğlun anasının yanına qaçıb getməyə Qazan xanın fikri deyil də. Bəylərdən deyirlər ki, bəlkə deyir, oğlan quş ürəkli olur, bəlkə qaçıb anasının yanına gedib. Qazanın səhvi burada öz oğluna inanmamağı idi. Yəni, düzdür, yəni bir yandan deyir ki, öz oğlu olsa belə deyir ki, yoldaş qoyub qaçmanın nə olduğunu göstərmək üçün deyir ki, oğlumu parçalayın, 6 yol ayrıcına qoyum ki, yəni bilsinlər ki, yoldaş qoyub qaçmaq necədir. Amma burada oğluna inanmamağı da mənim fikrincə biraz mənfi bir şeydir. Gəlin indi davamına baxaq. Xan qızı boyu uzun burla xatun Qazanın gəldiyini eşitdi. Atdan ağır, dəvədən buğra, qoyundan qoç kəstirdi və oğlancığımın ilk ovudur. Ovu qanlı Oğuz bəylərini qonaq edim dedi. Xan qızı gördü ki, Qazan gəlir, özünü yığışdırıb yerindən cəld durdu. Qazanın qarşısına gəlib özünü sarı baxdı. Sağına soluna göz gəzdirdi, oğlu Uruzu görmədi. Qara bağrı sarsıldı, ürəyi yerindən oynadı. Qara qıyma gözləri qan yaşla doldu. Qazan söyləmiş, görək nə söyləmiş. Bəri gəl, Salur bəyi, salur yaraşığı. Başımın baxdı, evimin taxtı. Xan atamın kürəkəni, xanım anamın sevimlisi. İgid bəyim Qazan, qalxıb yerindən sən durdun. Oğlunla gözəl qara yallı, qazdı qatını mindin. Boynu uzun, vəhşi ceylanı vurub yıxdın. Sən atını yüklətdin, geri döndün. 2 gətdin, bir gəlirsən, balam hanı? Asılan uçurum qayalardan. Qazan, oğlumu uçurdunmu? Qamışlıqda aslanımı
Hə. Aslan uçurum qayalardan, qazan oğlumu uçurdunmu? Qamışlıqların aslanına yedirtdinmi? Ağ əllərini qollarından bağlatdınmı? Dörd yanına baxdırdınmı? Dil damağını qurutdunmu? Qara gözlərindən acı yaşını axıtdınmı? Xanım ana, bəy ata deyib ağlatdınmı? Bir daha söyləmiş. Qarşı yatan uca dağdan bir oğul uçurdunsa de mənə, külünglə yıxdırım. Coşqun axan yüyrək sudan bir oğul axıtdınsa de mənə, mənbəyini, mənsəbini dağıdım. Azğın dilli kafirlərə bir oğul tutdurdunsa de mənə, xan atamın mən yanına gedim. Böyük qoşun bol xəzinə alım. Yaralanıb qazlıq atımdan enməyincə, ətəyimlə alca qanımı silməyincə, qol bud olub yer üzünə düşməyincə, bircə oğlumun xəbərini almayınca kafir yollarından dönməyim. Deməli, burada biz Burla xatunun qəhrəmanlığını da görürük. Deyir ki, əgər oğlumu tutdurdunsa, mən gedib özüm döyüşdə iştirak eləyib, alca qanımı silməyincə, oğlumu geri döndərməyincə, geri dönməyim də. Burada biz Burla xatunun qəhrəmanlığını da görürük. Bu, onun qəhrəmanlığı yalnız sözdə yox, əməldə də biz bunun şahidi olacağıq indi. İzahdan sonra görəcəksiniz ki, Burla xatun yalnız sözdə yox, əməldə də öz dediklərini edir. Daha sonra davam edək. Oğlanın anası belə dedikdə qazanın ağlı başından getdi, qara bağrı sarsıldı, ürəyi yerindən oynadı, qaranlıq çökmüş gözləri qan yaşla doldu. Dedi, əzizim, oğul gəlsəydi səndən soruşardınmı? Qorxma, fikir eləmə, ovdadır. Ovda qalan oğlu üçün qəmlənmə. Mən qazana 7 gün möhlət ver, yerdə isə oğlunu yerdən çıxarım, göydə isə göydən indirim. Tapa bildim, tapdım, tapa bilmədim. Tanrı verdi, Tanrı aldı. Neyniyək? Gəlib səninlə birlikdə qara şivən qopararaq. Xan qızı dedi. Deməli, xan qızı dedi. Qazan, oğlanın ovda olduğunu onda inanaram ki, yorğun atınla, kütləşmiş nizənlə ardına düşəsən. Qazan geri döndü. Gəldiyi yol ilə geri çapdı. Gecəni gündüzə qatdı. Oğlanın anası duymadan əlaltı buyurdu. 90 dəstə gənc Oğuz ardımca gəlsin. Bəylər, bilin ki, Uruz dustaqdır, dedi. Deməli, burada Qazan demir ki, Uruz dustaqdır, deyir ki, ovdadır. Amma Burla xatun öz ağlı, zəkası sayəsində biz buradan da görürük ki, Burla xatun ağıllı qadındır. Və öz ağlı, zəkası sayəsində bilir ki, oğlu dustaqdır və 90 igidlə birlikdə gedir oğlunu xilas eləməyə. Qazan geri döndü, gəldiyi yolu ilə geri çapdı. Gecəni gündüzə qatdı, oğlanın anası duymadan əlaltı buyurdu, 90 dəstə. Gənc Oğuz ardımca gəlsin, bəylər, bilin ki, Uruz dustaqdır, dedi. O yerə gəldi, düşmən basılmışdı. Gördü oğlanın ala gözlü 40 igidi qırılmışdı. Oğlanın bədi oxlanmış yatır. Meyitlər arasında oğlunu tapmadı. Qızıl dəstəkli qamçısını tapdı. Yəqin bildi ki, oğlu kafirlərə dustaqdır, ağladı. Bu testlərdə bu düşür. Testlərdə yazırlar ki, qızıl dəstəli qılıncını və yaxud da nizəsini. Xeyr, burada qamçısıdır. Qızıl dəstəkli qamçısını tapır. Həmçinin burada atını oxla yaralanan görür və əmin olur ki, artıq oğlu dustaqdır. Uca dağımın zirvəsi oğul, coşqun sularımın daşqını oğul deyir, fəryad edir. Qocalığımda itirdiyim təkcə oğul dedi və hönkürdü. Kafirin üzünə düşdü və kafir Dərbənddə sakin olmuşdu. Oğlana qara yapıncı geyinmişdilər. Eşikdə qapı ağzında üzü üstə qoymuşdular. Girən çıxan ayaqlayırdı. Fikirləşdilər ki, köhnə düşmən əlimizə düşmüşkən əzabla öldürək. Deməli, burada əsər barədə ümumi belə bir fikir ilə sürülə bilər ki, Uruza işgəncə verilmirdi, xeyr, işgəncə verilirdi. Burada qara yapıncı geyindirib, qapının ağzında saxlayıb, gedən gələn ayağını onun üzərində silməsi bu elə böyük işgəncədir. Yəni, düşmənin tərəfindən
ayağının silinməsi onun üçün ən böyük işgəncədir. Və Qazan bəy yetişdi, qonur atını oynatdı. Kafirlər Qazanın gəldiyini görüb təşvişə düşdülər. Kimi at minir, kimisi zirehli paltar geyir. Oğlan başını qaldırıb soruşdu: "Kafir, nə olub?" Kafir dedi: "Atan gəlib, tutmaq istəyirik." Oğlan dedi: "Aman ay kafir, aman, Tanrının birliyinə şübhə yoxdur." Və beləliklə onlar bilirlər ki, Qazan gəlib. Ona görə təşvişə düşürlər, narahat olurlar və Qazanı tutmaq istəyirlər. Və oğlan kafirdən aman istəyir ki, Tanrının birliyinə şübhə yoxdur. Kafirlər oğlana aman verirlər, əlini gözünü açdılar. Oğlanın atasına qarşı gəldi və söylədi, görək nə söylədi. "Bəri gəl abay ata, haradan bildin dustaqlığımı, ağ əllərimin arxanda bağlandığını, ağ boynuma qız sicimin taxıldığını, qara gözlü igidlərimin qırıldığını, sən gəlincə ata kafirlər danışdılar. Qonur atlı Qazanı tutun, ağ əllərini qollarını bağlayın, səs-səmirsiz gözəl başını kəsin, alca qanını yer üzünə tökün, oğul ilə özünü bir yerdə öldürün, ocağını söndürün deyə söylədilər. Xanata, qorxuram səyirdərkən qonur atını sürüşdürəsən, vuruşarkən özünü tutdurasan, xəbərsizcə gözəl başın kəstirəsən, ağ beçəkli anamı oğul deyərkən başın baxdı Qazan deyə ağladasan." Və burada belə bir şey düşə bilər ki, məsələn, burada yalnız biz Burla xatının dilindən eşidirik bu sözü. Xeyr, burada Uruzun dilindən də başım taxtlı Qazan sözü işlədilir. Bu da elə Burla xatının dilindən də, yəni Burla xatın belə deyəcəkdir və daha çox Burla xatının nitqində biz bu sözü eşidirik də. Başım baxdı Qazan. Qaydaraq ata geriyə dön, sür atını, qızıl tağlı evinə get, qaracıq olmuş anamın ümidi ol, qara gözlü bacımı ağlatma, qaracıq olmuş anamı sızlatma, ata ölsə oğul üçün eyibdir, yaradana and verirəm sənə ata, qaydaraq geriyə dön evinə get, qoca anam qarşılayıb soruşsa ata, doğru xəbər ver, sənin oğlun gördüm de. Deməli, sənin oğlunu gördüm deyir. Aha. Ağır buxov topuğumu döyənək edibdi. Yanmış arpa çörəyə acı soğandır yeməkdə. Bir ay yola baxsın, gəlməsəm 2 ay baxsın. 2 ayda gəlməsəm 3 ay baxsın. 3 ayda gəlməsəm o vaxt bilsin ölmüşəm. Mənim anam göy geyinib qara sarınsın. Qalın Oğuz elindən yasımı tutsun. Mənim başım sənin yolunda qurban olsun. Geri dön ata. Oğlan bir daha söyləmiş. Görə xanım nə söyləmiş? Qarşı yatan uca dağlar salamat olsa el yaylar. Aşkın daşkın sellər sular salamat olsa axar çağlar. Sən sağ ol, anam sağ olsun. Allah sizə məndən yaxşı oğul verər. Anam mənə halal etsin ağ südünü. Vuruşmasan qayıt ata, qayıt geri. Deməli, burada oğul narahat olur ki, atasını tutacaqlar. Çünki orada düşmən hazırlıq edirdi ki, Qazan xanı tutsun və bundan narahat olur. Aman istəyir ki, atasıyla danışsın. Lakin atası istəmir, deyir ki, oğul ölsə, yəni eybi yoxdur. Amma ata oğul üçün ölsə eybi var. Və deyir ki, sən sağ ol, anam sağ olsun, yenidən bir oğlu dünyaya gələr. Və burada həmçinin Uruz ağacla dərdləşmək istəmir. Bəzi testlərdə çıxır ki, Uruz ağacla dərdləşmək istəyir. Xeyr, bu boyda Uruz ağacla dərdləşmək istəmir. Yalnız və yalnız atasını görmək üçün aman istəyir. Başqa heç bir şey yoxdur. Aha, Qazan burada söyləmiş, görə xanım nə söyləmiş demişdir. Oğul, oğul, ayaq ol, qarşımdakı uca dağımın zirvəsi oğul, güclü belimin qüvvəti canım oğul, qaranlıq gözlərimin işığı oğul, dan söküləndə yerimdən sənin üçün durmuşam, qonur atı çaparaq sənin üçün yormuşam. Oğul, buradan qayıdaraq evə getsəm, ağca özlü anan gəlib oğul desə, deyinmi ki, ağ əlləri arxasında bağlıdır, deyinmi ki, qıl örkən də ağ boynuna taxılıdır. Deyinmi ki, necə səni yüyürdürlər ayaqla,
onda mənim bəs namusum hara getsin de bala. Qazan yenə dedi, qarşındakı uca dağlar qurusa ot bitməz, el yaylamaz. Axıntılı gözəl sular qurusa aşıb daşmaz. Atan qoca, anan qarı, səndən yaxşı Allah bizə oğul verməz. Versə belə sənin yerini tuta bilməz. Qara bulud göy asimanda, kafirin üstündə qoy gürlüyüm mən. Ağ ildırım olum, qoy çaxım mən. Kafiri qamış kimi od olub yandırım. Bir nəfərin yerinə 9'unu saydırım. Vuruş, döyüş səsi ilə qoy aləmi doldurum. Yaradan Allah köməyim olsun. Qonur atından yerə indi, axıb gedən təmiz suda yuyundu. Ağalını yerə qoydu, namaz qıldı, ağladı. Qadir Tanrıdan hacət istədi, Məhəmmədə salavat çəkdi, dəvə kimi kükrədi, aslan kimi nərə çəkib hayqırdı. Kafirlərə yalnız hücum etdi, at sürüb qılınc vurdu. Dönə-dönə yaxşıca vuruşdu. Kafiri məğlub etmək istədi, bacarmadı. Bir saat ərzində atla 3 dəfə hücum etdi. Birdən göz qapağına qılınc toxundu. Qara qanı şoruldayıb gözünü töküldü. Özünü xəlvət yerlərə saldı. Görək indi yaradan nə eləyir? Boyu uzun burla xatın oğlunu andıqca qərarı qalmadı. 40 incə belli qız oğlanla qara ayğırını mindi. Böyük qılıncına qoşanda başımın taxtı Qazan gəlmədi deyə izinə düşüb getdi. Gəlib Qazana yaxınlaşdı. Qazan öz arvadını tanıya bilmədi, dedi. Qara ayğırın cilovunu mənə ver git. Ayaq saxla, özümə bax bir git. Altındakı qara ayğırı mənə ver git. Əlindəki sür nizəni, yanındakı göy palat silahı mənə ver git. Bu günümdə kömək ol mənə, qala ölkə verim sənə. Deməli, burada ikidə qala ölkə vəd edir. Həmçinin gözündən yaralanır, lakin burada yoldaşı olduğunu bilmir də. Yəni, Burla xatın silahlandığına görə bilmir. Elə bilir ki, igid də həmçinin gözü görmür onun. Yəni, göz qapağı yaralandığına görə, qan gözünün üstünə axdığına görə tam görə bilmir. Burla xatun dedi, qalxıb yerindən duran Qazan, qara göz atın beyninə yatan Qazan, uca dağımı yıxan Qazan, iri kölgəli ağacımı kəsən Qazan, xan qızını, halalını tanımayır gözün sənin, nə olmuşdur sənə belə, huşunu mu itirmisən, çal qılıncını, çatdım Qazan dedi. Batestlərdə düşə bilər ki, Qazan huşunu itirdiyinə görə tanımır, xeyr, burada göz qapağı yaralandığına görə. Bu zaman Oğuz igidləri bir-bir yetişdi. Görək xanım kimlər yetişdi? Acığı tutanda qara daşı kül eyləyən, qara bığı boynunun ardına düyünləyən Qazanın qardaşı Qaragünə çapar yetdi. Çal qılıncım qardaş Qazan çatdım dedi. Baxın, bunları öyrənməyin sadə bir yolu var. İndi mən sizə deyim. Bax, acığı tutanda qara daşı kül eyləyən, qara bığını boynunun ardına düyünləyən. Bax, qı. Və Qazanın qardaşı Qaragünə. Bax, hamısı qara. Bilirsiniz, qara daşı kül eyləyən, qara bığını boynunun ardına düyünləyən və Qaragünə. Onun ardınca görək xanım kimlər yetişdi. Dəmir qapı Dərbəndəki, dəmir qapını alan 60 tutamlıq böyük nizəsinin ucunda igidləri böyürdən, Qazan kimi pəhləvan bir savaşda 3 dəfə atından yıxan Qıyan Səlciyoğlu Dəli Dondaz çapar yetdi deyir. Və burada deyir ki, bax, dəmir qapı Dərbəndəki dəmir qapını alan, bax, kim olar? Dəli Dondaz. Yəni, yadda saxlamaq daha rahat olar. Həmçinin burada Qazanı kim 3 dəfə yerə yıxar? Əlbəttə ki, Dəli Dondaz da, yəni adından da məlumdur, Dəli Dondaz. Yəni, belə əlaqələndirmək olar. Düz əvvəllər dəli sözü başqa mənaya gəlib, igid mənasında. Amma belə, yəni, necə dəli olasan ki, Qazanı 3 dəfə yerə yıxasan, yəni, onu əlaqələndirib yadda saxlamaq mümkündür. Onun ardınca görə xanım kimlər yetişdi? Parasarın Bayburt hasarına sıçrayıb aşan, atı böyük gəlin otağının qarşısına gələn, Qalın Oğuzun sevimlisi, Qazan bəyin dostu, silahdaşı, boz ayğırlı bəyrək çaparaq yetdi. Çal qılıncım ağam Qazan çatdım dedi. Deməli, Qazan bəyin dostu, silahdaşı kim? Bəyrək. Boz ayğırlı bəyrək çaparaq yetdi. Və burada da bax,
Parasarın Bayburt hasarını sıçrayıb aşan, Parasarın Bayburt hasarını sıçrayıb aşan Qazan xanın dostu Beyrək. B, yadda saxlamaq olar. Onun ardınca görək kimlər yetişdi. Qalın Oğuz bəylərinin bir-bir yıxan, Qazda qoca oğlu Yeynək bəy çaparaq yetdi. Çal qılıncım ağam Qazan çatdım dedi. Bax, Qalın Oğuz bəylərini bir-bir yıxan, Qazlı qoca oğlu Yeynək. Qazlı qoca oğlu Yeynək çaparaq yetdi. Qalın Oğuz bəylərini kim? Qazlı qoca oğlu Yeynək çaparaq yetdi. Onun ardınca görək kimlər yetişdi. 24 Oğuz elini tərif edən Dəli Tontaz. Dəli Dondaz başqa idi. Dəmir qapı Dərbəndəki dəmir qapını alan idi. Amma burada 24 Oğuz elini tərif edən Dəli Tontaz. Onun ardınca 1000 nəfərin başçısı Düyər yetdi. 1000 nəfərin başçısı Düyər. Onun ardınca minbaşı Büyükdüzəmən yetdi və onun ardınca 9 tayfanın başçısı Aruz yetdi. Saydıqca Oğuz bəyləri tükənən deyil. Deməli, Qazanın bütün bəyləri yetdi, ətrafına yığıldılar. Deməli, burada Qazan bəyə köməyə gələnlər kim oldu? Birincisi qardaşı Qaragünə, daha sonra Dəli Dondaz, həmçinin Dəli Tondaz, Dəli Dondaz da gəlib, Dəli Tondaz da gəlib, Bəyrək gəlib, sonra kim idi? Qazda qoca oğlu Yeynək yetdi, bir də Qazan xanın dayısı Aruz, 9 tayfanın başçısı Düyər yetdi, həmçinin Büyükdüzəmən gəlir. Qazanın bütün beyləri yetdi, ətrafına yığıldılar, təmiz suda dəstəmaz aldılar, 2 rükət namaz qıldılar, adı gözəl Məmmədə salavat gətirdilər, cəsarətlə kafirin üstünə at saldılar, qılınç aldılar. O gün ciyərli cəsur igidlər bəlli oldu. O gün namərdlər gizlənməyə yer axtardı, bir qiyamət savaş oldu, meydan dolu baş oldu. Oğuz bəyləri ilə Dəli Dondaz sağdan birinci hücum etdi. Deməli, sağdan hücum edən kim? Dəli Dondaz. Cəsur igidlərlə Qarabudaq soldan hücum etdi. Qarabudaq Qaragünənin oğludur. Həmçinin Qazan xanın kürəkənidir. Deməli, Qarabudaq hücum etdi. Daha sonra Qarabudaq soldan hücum edir. Dəli Dondaz sağdan hücum edir. Qazan özü düşmən qoşunun mərkəzinə hücum etdi. Takuri ilə Şöklü Məliyə çatdı və böyürdü, batdan saldı, al qanını yer üzünə tökdü. Sağ tərəfdə Dəli Dondaz qara tükənə qarşı qılınclayıb yerə saldı. Sol tərəfdə isə Buğacıq Məliyə qarşı Qarabudaq gəldi. Deməli, Buğacıq Məliyə Qarabudaq, qara tükəni isə kim? Dəli Dondaz, Şöklü Məliyədəki Qazan xan öldürür. Boyu uzun Burla xatun kafirin qara bayraqlı qılıncladı, yerə saldı. Takur basıldı, qalan düşmənlər qaçdı. Dərələrə kafirlər qırıldılar. 15.000 kafirdən kim qırıldı, kimisi tutuldu. Qazan oğlunun yanına gəldi, atından düşüb əllərini açdı. Ata ilə oğul qucaqlaşıb görüşdülər. Oğuzlardan 300 igid şəhid oldu. Qazan öz oğlunu xilas edib geri döndü. Vuruş uğurlu oldu. Oğuz bəyləri sevindilər. Qazan ağca qala sürməliyə gəlib 40 otaq tikdirdi. 7 gün 7 gecə yemək içmək oldu. 40 evli qul ilə 40 cariyəni oğlunun başına çevirib azad elədi. Qəhrəman igidlərə qala ölkə verdi, cübbə çuxa verdi. Dədə Qorqud gəldi, qopuz çaldı. Bu Oğuznaməni düzdü qoşdu, belə dedi. İndi han o dediyim bəy ərənlər, dünya mənim deyənlər, əcəl aldı, yer gizlədi, fani dünya kimə qaldı? Gəlimli, gedimli dünya, sonucu ölümlü dünya. Yerli uca dağın yıxılmasın, kölgəlcə iri ağacın kəsilməsin, vuruşanda iti polad qılıncın gödəlməsin, Allah verən ümidin üzülməsin, dedi və axır gündə arı
imandan ayırmasın. Ağ alnımızı yerə qoyub 5 kəlmə dua etdi. Qəbul olunsun. Ulu Tanrı yığışdırsın, saxlasın günahımızı. Adı gözəl Məhəmməd bağışlasın xanım hey. Yəni burada deməli deyir ki, ümumiyyətlə bu boyda qəhrəmanlıq aiddir. Yəni qəhrəmanlığa həsr olunmuş bir boydur. Mövzusu vətənpərvərlikdir. İdeyası isə düşmənə qarşı dayana bilən gənclərin tərbiyə edilməsidir. Həmçinin burada bax biz deməli Qazan bəyin dilindən deyirik ki, düşməni yarı yolda qoyub getmək olmaz. Ona nəzər saldıq. Daha sonra burada bir neçə tərbiyəvi məqama toxunmuşdur. Həmçinin burada qadınların igidliyindən də bəhs olunur. Burla xatun öz oğlu üçün yəni döyüşə getməsi, həmçinin yəni qazan demədən Burla xatunun ağıllı olması, yəni o Uruzun dustaq olduğunu anlaması, daha sonra yəni burada igidlərin birliyindən bəhs olunur. Qara Günə, Qarabağın döyüşə getməsi, yəni burada bir neçə məqama toxunulmuşdur. Həmçinin burada düşmənin bayrağını qılınclayıb yerə atan Burla xatun olur. Yəni bu da yadda saxlayaq. Daha sonra isə 15.000 kafirin döyüşçüsü idi, lakin 15.000 kafirə qarşı döyüşdü və 300 şəhid oldu Qazan xan dəstəsindən. Və daha sonra isə maraqlı məqamlar bu qədər. Yəni mövzumuz bitdi. Növbəti mövzularda görüşənədək